Çox sağ olun Xəyal bəy. Və mən ikinci mövzumuz barədə istərdim ki, çox hörmətli İlqar bəy Rəhimovu buraya dəvət edeyim. Arıçılıqda turşularla mübarizə metodları. Yoldaşlar, hər birinizi salamlayıram. Təşkilatçılığa görə Vüqar qardaşıma, Talih müəllimə, bütün görünboy yarışlarında çox sağ ol deyirəm, minnətdaram bəri başdan. İngilislərə deyirlər, ən qiymətli şey nədir? Deyir ki, vaxtdır. Vaxt qızıldan qiymətlidir. Biraz da vaxta qənaət etmək üçün mən çıxışımı qısaca sual-cavabla yekunlaşdırım. Çünki mən danışsam, mən danışdım, gedəcək saat 11-12-yə qədər, səhərə kimi. Çənəm də biraz möhkəmdir. 40 dəqiqə vaxtınız var. Yox, 40 dəqiqəyə tək yoxdur. Yoldaşlar, turşularla bağlı, xəstəliklərlə bağlı sual varsa buyurun. Sual-cavab əsasında mən çıxışımı yekunlaşdırım. Yəni, yenə deyirəm, mən 3 saatda danışaram, 5 saatda danışaram. Əsasən mövsümü, oksalik asid, formik asid, süd turşusu, bütün kimyəvi klasik maddələr, arı xəstəliklərlə bağlı sual-cavab əsasında yekunlaşdıraq, qısa müddətdə Qurban müəllimi dinləyək. Qurban müəllimi mikrofon verim, sual verəmək. Allah kömək olsun, hamıya uğurlar arzulayırım. Hoş ki yığışmışıq, mənim uzun müddət təcrübəsi var. Elə deyək ki, siz ki belə söhbəti başladınız, turşularla uzun müddət müxtəlif formalarda dərmanlama aparmışsınız. Ən son, ən xoşunuza gələn, ən təsirli, hesab edirsiniz elə onun barədə danışsanız bəsəgər. Beləcə danışırsınız, mikrofon var. Qurban müəllim, indi mövsüm olduğuna görə mövsümü turşuların başqa digər o misal ki, formik asid indi tətbiq eləyə bilmərik də, onun sezonun müddəti keçdi. Bu oksalik asidlə quzuqulağı turşusunun bir damlatma yöntəmi var. O arılar klubda olanda, səsim gəlirmi mikrofonsuz? Arılar klubda olanda hal-hazırda, yəni ki, bugünkü temperaturlarda tövsiyə olunan müalicə üsulu həmin quzuqulağı turşusunun salxım üzərinə damızdırılmasından gedir. Burada arıçının zövqünə uyğun seçə bilər onu. 3,5%-dir, 4%-dir, 4,1%-dir. Əmin olmaq lazımdır ki, biz salxım deyirik də, bəzi bölgələrdə salxım deyirlər, bəzi bölgələrdə klub deyirlər. O arı salxımı həddən artıq sıx olsun, temperatur 5 dərəcənin altında olsun. Amma 0-ın altına da düşməsin. Yəni bu 0 ilə 5-in arasındakı temperaturu tutub, oksalik asidin ramka arasına, hər ramka arasına 5 milli damlatma eləmək lazımdır. Bu müalicə üsulu biraz zərərli müalicə üsuludur, zərərli müalicə. Əsasən gənə təxribatına məruz qalan arıları bu müalicə üsulu biraz sıradan tez çıxardır. Misal üçün, arıçı deyir ki, mən arılara oksalik asid damlatma elədim, müəyyən miqdarda arı ölümləri oldu. Yəni bu arı ölümlərindən narahat olmaq olmaz, yəni. Onlar zədəli arılardır. Onlar, yenə deyirəm, 5 günə, 15 günə, 25 günə zaten sıradan çıxacaqdı. Ona görə də oksalik asidin, yəni qarışqa turşusunun ən zərərsiz müalicə üsulu sublimasiyadır. Bunun üçün kifayət qədər elmi araşdırmalar, elmi məqalələr var. Sublimasiya, sublimatorun buxarının arılar üçün heç bir yan təsiri yoxdur. Norma, doza daxilində arıcı üçün zərərlidir. Onu da ki, əleyhqazla nəfəs yolunu qoruyub, tənəffüs sistemini qoruyub, çalışmaq lazımdır ki, oksalik asidin müxtəlif tətbiq üsullarından əsas üstünlük verilsin sublimatora, sublimasiyaya. Çünki sublimator elə bir müalicə üsuludur ki, arılara yan təsiri yoxdur. Arı ölümləri, ana ölümləri, ananın yumurta qoymasına mənfi təsirləri və s. və ilaxır. Yəni bu kimi hallar müşahidə olunmur. Amma oksalik asidin istər 3,5% damlatması, istər 4% damlatması, istər 2%, 2,5% püskürtmə üsulu olsun, bunlar zərərli müalicə üsullarıdır. Niyə? Oksalik asidin xüsusiyyəti dağıtmaq, yandırmaq, aşılamaqdır. Arının biraz xitin təbəqəsini yandırır. Arının müəyyən qədər incidir. Amma tam əksinə sublimasiyada, yəni bu prosesdə bu hallar müşahidə olunmur. Yəni oksalik asidlə müalicə üsullarını seçən zaman bir daha təkrar edilən üstünlük verilməlidir sublimasiyaya. Yəni sublimasiya
zərərsiz və həmçində effektiv müalicə üsuludur. Əgər bala yoxdursa, bala tamamilə dayanıbdırsa, 2 sublimasiya ilə müalicə kursu yekunlaşır. Yox, əgər bala davam edirsə, orada yumurta, sürfə, möhür varsa, yəni bu müalicə üsulunu uzadıb, misal üçün 5 kurs, 5-7 gün intervalla 5 dəfə müalicə eləmək lazımdır. Bala yoxdursa 2 dəfə kifayət edir. Qurban müəllim, siz buyurun. Mən önceden de demiştim Fariz'e ki ben Biraz da o müalicə barədə ayrı bəlkə sualı olan var. Əsas məsələ bugün əsas məsələ yuvada son nöqtəni qoymaqdır. Elə əsas mövzu budur. Bəlkə sualı olan ola bilər. bak hal-hazırda arılar hardaki salxım moduna keçibdirsə, artıq o birisi də o salxım nə deməkdir? Əsasən temperatur misal üçün bal arıları müsbət 12 dərəcənin altına düşəndə aktiv olmurlar, passiv olurlar. Gəlir o müsbət deyək ki 10, 9, 8, 7 dərəcənin altında arı artıq iflic olur. Yəni o salxımda olan arı əgər pola tökülürsə, o təzədən poldan ramkaya qalxa bilmir. Yəni buna deyirlər bu arının iflic formasında olur. Oksalit asan damla eləyən zaman bax buna hökmən əməl etmək lazımdır ki, arılar iflic vəziyyətdə olsun. Orada salxımın mexanizmasını bilən bilir ki, salxım daxili arılar orada hərəkət edir. Oksalit asit biz verən zaman üstdəki, ən üstdəki arılara təmas eləyir. Bəzi yoldaşların çox deyir ki, aşağıya çatmır. O salxım mexanizmasını bilən adam bilir ki, salxım yer dəyişmə eləyən zaman oksalit asiti arılar bütün digər arıların hamısına sürtür. Bu müalicənin üstünlüyü odur ki, baxın, əgər temperaturdan da asılı olaraq orada, bakın 28 güne kadar bu öz effektivliğini orada qoruyub saxlaya bilir. Misal üçün 28 güne kadar 4 həftə müddətində oksalit asitin damlatma üsulu öz effektivliğini qoruyub saxlaya bilir. Amma başqa müalicə üsulları var ki, onlar bir neçə saatdan misal üçün bir neçə günə qədərdir. 4 həftə bu müalicə üsulunun effektivliği var. Başka bir şey orada çok ince bir mesele var. Oksalit asitlə kulub üzerine damla etməliyən zaman əmin olun ki, orada bala yoxdur. Yəni orada bala sıfırlanıbdır. Misal üçün biz qabaqda təxminən 2 il bundan qabağa qədər bilirdik ki, orada bala olan zaman oksalit asitin damlatmasının effektivliyi 65% keçmir. Sonra bir məqalə çıxdı, Halil bilənlə də onu müzakirə elədik. Deməli, əgər bala varsa bu müalicə üsulunun effektivliyi 37%-ə çatır. Əgər mən bir müalicə üsulundan 37% nəticə alacağımsa, o zaman niyə barını yandırıram mən? Ona görə əmin olmaq lazımdır ki, bala yoxdur, sıfır bala var, sıfırlanıbdır bala. Dekabr ayı üçün bu ay, dekabr ən ideal aydır. Biz adətən o temperaturu dekabrda tuturuq. Və bu damlatmanı eləyirik, nəticə, bu müalicə üsulunun nəticəsi, effektivliyi 99%-ə yaxınlaşır. Yəni 98-99% bu müalicə üsulundan nəticə almaq olur, effekt almaq olur. Kısaca olarak xəyal izolyator haqqında kifayət qədər məlumat verdi. Yəni, baxın, biz son illərdə arıçlardan bunu eşidirik, 8 dəfə dərman verdim, 10 dəfə, 11 dəfə, 17 dəfə dərman verənlər var idi və s. və ilə axırdı. Yəni, hər dərmanlama zəhərlənmə deməkdir. Hər dərman yüküylə biz arını zəhərləyirik, arının ömrünü gödəldirik. İstər turşular olsun, istər klassik kimya maddələr olsun, bunun adı dərmandır, bunlar zəhərdir. Hər dərman yükləməsindən arını biz zəhərləyirik. Ona görə Xəyal bayaq vurğuladı, izolyatorda dərman 2 dəfə ilə bütün problemlər arının götürülür. İzolyatorda balanı sıfırlamışıq, bala sıfırlanıbdır. Baxın, izolyatorun tətbiqi ilə biz bir daşdan 3 quş vururuq. Gəniyə qarşı effektiv müalicə, bal məhsuldarlığının artırılması, artıq bal götürürük, bir də zövqümüzə uyğun istədiyimiz yeşiyin anasını dəyişə bilirik biz. Çünki ana izolyatordadır. Onu çıxdaş edirik, oradan anı dəyişirik. Yəni izolyatorla işləyən zaman iki dərmanlama ilə gənə problemi həll olur. Bir dəfə dərman verirsən, ananı buraxırsan, aydın məsələdir ki, orada ana yumurtaya keçsə o 9-cu günü bağlanacaq. Bir 7 gündən sonra, 6 gündən sonra ikinci bir kontrol dərmanlama ilə, yəni orada biz gənənin axırına tamamilə çıxa bilirik. Amma bir də var, 5 dəfə, 10 dəfə, 15 dəfə dərman verək. Yəni bütün nə qədər dərmanla arı yüklənilirsə, o arı zəhərlənməyə məruz qalır. Yəni o anaların ölümünə səbəb olur.
Ananın yumurta qoymasına mənfi təsir göstərir. Amitrazın özü bu elmi araşdırmalarla ortaya qoyulub, erkək arının spermasında amitraz çıxır. Misal üçün, sürfənin yetkin arıların hemolimfasında analiz zamanı onun qanında amitraz çıxır. Amitraz, istər fulvalinat, istər fulmetrin, bunlar yuyulmayan maddələrdir, yoldaşlar. Bunlar kanserogen maddələrdir. Amitraz, arıcı deyir ki, mən sentyabrda amitraz verdim, oktyabrda. Genelde iyun ayında bal suyacağım. Xeyli, elə şey yoxdur. Ümumiyyətlə, insan dediyi sözü ispat eləməlidir. Amitraz yuyulmayan maddədir, kanserogen maddədir, xərçəng yaradan maddədir. O yuyulmur. Mumda, arı məhsullarında, əsasən də mumda 3 ildən 5 ilə qədər o qalıntı qalır. Bal higroskopikdir. Bal ətrafda olan bütün yad maddələri oğruyur. Canına çəkir. Amitrazla çiklənən şanlarda növbətili orada qoyulan sürfələr də amitrazla zəhərlənir. Orada depolanan bal, nektar gəlir, yığılır şana, yetişir, invertləşir. Başlayır şandan bal amitrazı oğramağa, götürməyə. Amma orqanik mənşəli turşular, qarışqa turşusu ilə quzuqulağı turşusu çiklənmə verməyən orqanik maddələrdir. Onların çiklənməsi qalmır, onların çiklənməsi arı məhsullarında 0%-dir. Niyə görə? Onlar uçucudur, onlar qaçıcıdır, uçur, qaçır, sorulub gedir. Bu maddələr, niyə üstünlük verirlər bu maddələrə? Arı məhsullarına, arı məhsulları qidadır. Balın yeyirik, proporsiyadan istifadə edirik, polenidir, güləmidir, bütün məhsulların yeyirik bunun. Yəni, bu maddələr bizim qəbul etdiyimiz arı məhsullarında çiklənmə vermədiyinə görə tövsiyə olunur, maksimum orqanik mənşəli turşulardan istifadə olunsun. Baxın, amitraz artıq 50 ilə yaxındır dövriyyədədir. Bu yaxınlarda İlxan müəllim dedi ki, amitrazın direnç kazanmasını hesaplayıblar ki 43-45 ildir. Artıq amitraza qarşı arılar direnç kazanıbdır. Bunu şifahi demirik. Bu barədə məqalə var. Elm araşdırmaları var ki, artıq amitraza qarşı en güclü amitraza qarşı direnç kazanan ölkələr siyasında Fransadır, İngiltərədir, Amerikadır. Çünki onlarda çox məşhur bir Brent lenta var, API var, amitraz tərkibli. Misal üçün, Amerikanlarda Jackmite'dir, Kumafos və amitraz tərkibli. Yəni artıq bu ölkələrdə, həmçində artıq bizdə də amitraza qarşı direnç kazanıbdır. Amitrazla müalicə üsulları ilə nəticə almaq olmur, effekt almaq olmur. Arıcı deyir ki, mən bu qədər amitraz vermişəm, effekt yoxdur. Varroset amitrazdır, rulamit amitrazdır, bipindir, apitakdır, bunlar amitrazdır. Verir, dəyişik formalarda verir, gənə yükü çoxdur, gənə yükü çoxdur. Bu direnç məsələsidir. Artıq bu maddələr işləmir və yaxud zəif işləyir. Amma turşulara qarşı, yenə deyirəm, turşuların xüsusiyyəti yandırmaq, dağıtmaq, aşılamaq, parçalamaq. Yəni, bugün günümüzdə turşulara qarşı gənə də direnç məsələsi yoxdur. Yəni, uyğunlaşma yoxdur. İndi o bilmək olmaz, 5 ildən, 15 ildən sonra ola bilər kimi, onu hələ biz bilmirik. Yəni, günümüzdə yoxdur. Əgər bu günləri bütün problemlər Azərbaycanda əsasən 2020-ci ildən üzübəri qədər, əsasən 2023, 24 və 25-ci ildə kütləvi arı ölümlərinin səbəbi gənədir. Gənədir. Bizim loru dildə desə, bu dədə-baba gənəsidir. Varroa destruktordur. Bunun ötəsindən gəlmək lazımdır. Onu kontrolda saxlamaq lazımdır. Onu kontrolda saxlamaq da günümüzdə mümkündür. Yəni, yenə deyirəm, çox uzun-uzadı danışmaq istəmirəm o vaxtda. Buyurun. Zəhmət olmasa, sublimasiya minimum və maksimum temperaturda danışarıq. Təkrarda da. Zəhmət olmasa, sublimasiya vasitəsilə cənələr olunması minimum və maksimum temperaturda. Hansı temperaturda daha yaxşı nəticə? Aydındır, güclü müəllim. Və yaxud da tam məsələ rəqləşdir. Kurda olan Aydındır. Yəni, əgər sublimasiya eləyiriksə, ya o
arzu olunan ki klubda olmasın. Yani biraz dağınık klub olsun, seyrek klub olsun. Yani temperatur sıfırın altında olmasın. Çünkü siz araya bir yad madde veren kimi o kanatların çırpır, o değeri ventilyasiya eləyir. Alttan oraya karşı gelen buxarı da oksaltın buxarında əks istiqamətə pola qarşı itələyir. Və həmçinin ehtimal olunur ki, oksaltın sublimasiyası klub daxilinə yaxşı girmir və s. və ilə axır. Yəni arı klubdadsa, salxımdadsa sublimasiya etmək məsləhət deyil. Amma biraz dağınıq, biraz seyrək klub seyrəkdirsə, arı biraz dağılıbdırsa, yəni sublimasiya eləmək olar. Mənbələrdə göstərir ki, 0 müsbət 2 dərəcədə deməli sublimasiyanın effektivliyi 94-96% çatır. 94-96% çatır. Sublimatorla işləyən zamanda orada temperatura əmin olun ki, siz də temperatura nəzarət eləyə bilirsiniz. Çünki 240 dərəcədən yuxarı temperaturda sublimasiyada başqa zəhərli qazlar əmələ gəlir. Zəhərli qazlarda 1 deyil, 2 deyil, oktandır, butandır, propandır, metandır və s. və ilə axır. Ona görə əsasən indi Azərbaycanda bir çox yerlərdə sublimasiyadan istifadə edirlər, amma temperatur rejiminə nəzarət eləmirlər. Əsasən də onu qazla qızdırırlar. O qaz yüksək temperatur verir. Orada yenə deyirəm, zəhərli qazlar əmələ gəlir. Yəni normal temperatur sublimatorun ayarını 210-220 dərəcəyə qoyursunuz və bu 210-220 dərəcədə çalışmaq lazımdır ki, bu temperatur aralığında oksalt bu temperaturda buxarlandırsın. Yəni yenə deyirəm 240-da, əsasən də 250-dən yuxarı orada artıq bir çox zəhərli, digər zəhərli qazlar müşahidə oluna bilir. Yəni temperatur önəmlidir. Sublimatorla işləyənlər o temperatur ayarına hökmən əməl eləsinlər. Füzuli müəllimin sualına qısaca olaraq yenə deyirəm, arılar sıx klubdadsa, sıx salxımdadsa, yəni sublimasiya eləməyin. Yəni biraz seyrək salxımda eləmək olar. Biraz seyrək salxımda. Əgər bala yoxdursa, bala 0 bala varsa orada, 100% arı baladan dayanıbsa, 2 kurs müalicə ilə genləri sublimasiya təmizləyir. 2 kurs müalicə ilə. Yox, əgər bala yoxdursa, sən məcbursan 5 dəfə, 5 dəfə, 6 dəfə sublimasiya eləyəsən. Ona görə tövsiyə olunur. Hə. Bir dəqiqə. Ubar nə dedi? Yoldaşlar, oksalt asitin buxarı ağcəri ciddi şəkildə zədələyən bir zəhərdir. Yəni onun geri dönüşü yoxdur. Çox təhlükəli bir şeydir. Yəni insanı xəstəliyə apara bilər, şikəst eləyə bilər, hərçəng törədə bilər. Oksalt asitin sublimasiyasını işləyən zaman hökmən nəfəs yolu qorunmalıdır protev qazla. Mən sabit protev qazla işləyirəm. Bu hərbi hazırlıq kabinetlərində, hərbiçilərdə olan protev qaz ən etibarlı protev qazdır. Biraz rezindir, geyinməyi çıxartmağa biraz incidir, olsun, ağcəri qorusun. Yəni hökmən və hökmən, yoxsa bu aptekdə satılan maskalardır. Misal üçün, deyək ki, bu inşaat materiallarında satılan maskalardır, bunlar qorumurlar. Yəni, oksalt asitin buxarından, deməli, asitlərin də qazların tozundan, dumanından, buxarından qoruyan xüsusi filtrli maskalardan istifadə etmək lazımdır ki, o qətiyyən ağcərinizə sızmasın. Yəni o maskalar tapılan şeydir, çox böyük bir problem deyil. Yəni onları tapıb əldə eləmək. Bircə dəqiqə. Ağsaqqal, bircə dəqiqə. Füzuli müəllimin telefon nömrəsini götürərsiniz. Biraz yaşlı nəsil, o vaxtı Sovet hökumətinin vaxtı SSR-də xidmət eləyənlərin əksəriyyəti bunu tanıyır. Astrolabadda xidmət eləyənlər bəlkə tanımıyor. Bu Sovet istehsalı protiv qazdır, əleyh qazdır. Yoldaşlar, bunun problemi nədir? Bu rezini geyinib soyunan zaman biraz başı tərrədir. Bu tərrətməni problem eləməyin. Çıxardandan sonra bir dənə əski ilə başınızı silirsiniz. Ondan sonra da bunu çevirirsiniz. Bunun içini də burada əski ilə silirsiniz, salvetka ilə silirsiniz, genə geyinirsiniz. Yəni bu ciddi şey, bu tər əmələ gətirir, tər problem deyil. Ən etibarlı əleyh qaz budur.
Yani istəyirsiniz siz internet üzərindən, Temudan mı, hardan mı, 300 manatlıq, bilmirəm 500 manatlıq, 1500 manatlıq əleyhqaz gətizdirin. Heç bir əleyhqaz bunun qədər etibarlı olmayacaqdır. Bu ən etibarlı protivaka əleyhqaz budur. Oldu mu? Budur. O ki qaldı, baxın bu kömürdür, bu kömürdür. Amma yeni model, bizə dəqiqə üzr istəyirəm, sakit olun. Yeni model əleyhqazlarda orada tamponlar var. Yani bunu çok insanlar, çok arıcılar bilmir. O tampon xüsusi qabın içindədir, vakuumlaşdırılmış qabın içindədir. Siz onu oradan soydunuz, çıxartdınız o şeyi, o tampon filtrləri. Biri sağdan bağlanır, bir de soldan bağlanır. Bakın onun ister istifadə eləyin, ister istifadə eləməyin, onu saxlama müddəti 6 aydır. Bakın 6 aydır, son 6 aydan sonra dəyişməlisiniz. Amma bunu siz 6 aydan sonra dəyişmirsiniz. Yəni bu ömürlükdür. Cırlana qədər, məhv olana qədər. Amma yetər ki, əmin olun ki, bunun özündə də burada klapan var. Klapan işləkdir. Bunun özünün qulluq qaydası var. İşlərindən sonra kömürün klapanın yerində olsun, mühafizəsi yaxşı olsun. Yəni ən etibarlı sizi bu protivaka, mən bununla işləyirəm. Neçə illərdir. Başka protivagazları internetten de gətizdirdik. Burada satılanları da aldık. Yani heç biri bu əleyhqazın verdiği işi vermir yani. Bu etibarlı. Bir problemi baş kalır suyun içinde. Çıxart başını suyun sil, eski ilə sil, protivagazı sil. Gene qayıt işlət. Satır da, satan var burada bir nəfər. Təhlükəli deyirsiniz. Bəli, insan üçün təhlükəli maddələrdir. O təhlükəni də biz çox asanlıqla aradan götürürük. Əlimə əlcək geyirəm. Ağzımda da protivagaz var. Fəssalam qutardı getdi. Mənə nə təhlükə törədə bilərəm? Norma deyilən bir şey var da, doza həddi var. Əgər biz o doza həddini keçsək, həmin formik asitdən söhbət gedir ha, qarışqa turşusundan, quzğulağa turşusundan yox. Misal üçün siz 27 dərəcənin üstündə 30 dərəcə və 30 dərəcənin üstündə araya formik asit versəniz, o ara aləsi məhv olacaq. Yəni o 27 dərəcənin altında ora tövsiyə olunan dozada, miqdarda siz onu tətbiq eləsəniz, heç bir problem olmayacaq. Ən etibarlı müalicə üsulu da odur. Yetər ki, amma siz təhlükəsizliyə... Necə? Arılar indi formik asit verə bilmərsiniz. Yəni formik asitin istifadə üsulu bu ay üçün uyğun deyil. Yəni keçib gedibdir. Yəni yayda yenə deyirəm. Baxın, mən onu yayda misal üçün Goranboyda yayda onu işlətmək olmaz axı. Goranboyda işlətmək. Siz nə demək istəyirsiniz? Yəni yayda gündüz temperatura qalxır 40 dərəcəyə. Olmaz. 35 dərəcəyə. Axşam düşür 20 dərəcəyə. Məsələn, axşam bunu deyil istifadə eləmək olar? Yox, yox. Səhərə qədər o uçur gedir. Yox, gecə temperaturu ilə günüz temperaturu cəmlənir. Misal üçün günüz olub 40 dərəcə, axşam olub 25 dərəcə. Verir 65. Misal üçün bu 65-i yarıya böləndə 32.5 edir. Demək işlətmək olmaz. Yəni aşağı temperaturlarda işlətmək lazım. Ümumiyyətcə orqanizmdən ötürü apaslıdır. Apaslı mənim əlimdə əlcək varsa, ağzımda əleyhqaz varsa mənim üçün apaslı deyil axı orucu. Başa düşürəməyirsiniz deyən intihası serolog da dərbəndə qalan bir qırm başıma dönür. Bir müddətdən sonra nəzərdə vaxtı etdiyiz yarıya Valla burada 10 illərlə formik asitdən işləyən insanlar var. Bir də bir şey edeyim, hər şey gözəl olmalıdır. Hər hansı bir müayinə hər şey gecələməlidir. Ümumiyyətcə arılar organik müəssisələr fələkləmək lazım ki, arılar müddətdə düşməsin. Hər hansı bir fərq yoxdur, duruşular, müayinələrdə, yəni arılar müddətdə sağlanır. Ondan sonra arını yemləmək organik. Yəni müəyyən maddələr var, saxlarında istifadə etmək var, stoklarla istifadə etmək var, olması kəsilir. Yəni bir şeylər arının müddətdə qalsın. Ağsaqqal, bircə dəqiqə üzr istəyirəm. Suala mən bir şey, Ağsaqqalın sualına cavab vereyim.
Arıya sarımsaq verilirmi? Verir. Bu misal üçün köhnə Rus resepti, Ukrayna resepti var. Orada müxtəlif dozalar, müxtəlif miqdar var. Arıya sarımsaq verilir. Arıya istot verilir. Baxın, yoldaşlar, arının bağırsaqlarında, bağırsaq ümumiyyətlə tək arıda yox, bütün canlılarda, biz insanlarda da bağırsaq ikinci beyindir. Hər şey bağırsaq tənzimləyir. İmmunitet problemi pozulanda bağırsaq mikroflorası pozulur. Arının bağırsağında 13 dənə lab var, yəni laktik asid bakteriyası var. Təkrar edirəm, arının bağırsağında 13 dənə laktik asid bakteriyası var. Biz o sarımsağı verəndə orada o laktik asid bakteriyaların ağzını cırır. Oldu mu? Yəni bunlar kör-körən işlətmək olmaz. Ay mən arıya sarımsaq verim, biraz da istot verim, hər şey normasına düşəcək. Götür bağırsaq, həmin laktik asid bakteriyalarının, yenə deyirəm, ağzını cırır qoyur orada. Baxın, üzür istəyirəm. Bircə dəqiqə. Arıya sarımsaq ildə 2 dəfə verilir. Bir dəfə yazda, baxın bir dəfə payızda. İkinci dəfə bir arı ailəsinə sarımsaq verilməməlidir. Resept də belədir, götürürük bir yekə baş sarımsağı, böyük baş sarımsağı, əzirik, 1 litr suda qarışdırırıq, bir gün xaladiyentə qalır, soyuducunun aşağı gözündə. Onu saxlama müddəti zaten 3 gündür, 3 gündən artıq saxlamayırsan. Xaladiyentə belə saxlamayırsan. Mən sözümü yekunlaşdırım, Cəvo müəllim. Sonra götürürük, onunla çəkirik 50 qram, 1 litr şəkər şərbətinə 50 qram. 1 litr şəkər şərbətinə 50 qram. Bir dəfə verilir bax. İkinci dəfə verməyəsən. İkinci dəfə versən, yenə deyirəm, arının bağırsağındakı o laktik asid bakteriyalarını meydinə qoyursun. 50 gramdır. 1 litr suya 50 gram sarımsaq qatılır. Yaz döneminde birinci alma sirkəsi, ikinci sarımsaq, üçüncü də su. Bunlar da dozlar var. Alma sirkə... Mən təcrübədən keçirmişəm, mən elmi savadım yoxdur. Necə dəqiqə? Mən onu təcrübədən keçirmişəm mənim. Elə bir haradasa bir 10 dənə arada ürəyində istəyən effekt alır. Düzdür, əlbəttə, o dalvalar verəndə ziyarlıq verə bilər. Aydındır. Cavab müəllim, bir dəqiqə. Mən nə deyim daha, başqa nə cür izah edeyim sizə. Sizin təcrübədən keçirməyiniz, misal üçün, Qurban müəllimin təcrübədən keçirməsi, Həsənin, Hüseynin, Əlinin və Əlinin təcrübədən keçirməsi, misal üçün, mənim üçün önəmli deyil. Mənim üçün önəmli mənbədir. Bunun mənbəsi var. Mən istinad edirəm o mənbəyə. Sovet ədəbiyyatına, dünya ədəbiyyatına. Yəni təkrar eləyirəm. Mənbə önəmlidir. Mən verdim, yaxşı nəticə aldım söhbəti yoxdur. Mənbə nəyi deyir? Alma sirkəsini neçə qramdan verirsiniz arıya? 10 litr şərbətə 15 litr edir, birim birə. Baxın. Birinci 2 dəfə verirlər. Birincidə 100 qram, ikincidə 150. Baxın, Taranov oxuyun, Meçnikov oxuyun. Onlar səhv eləmirəmsə Soçidə hardasa bir pilopitomnikdə onların elmi araşdırması var. 1 litr şəkər şərbətinə, 1 litr şəkər şərbətinə alma sirkəsi 2 millidir. 2 milli. Bunu yazan akademikdir. Bunu yazan mənim qonşum deyil. Mən ona istinad eləyirəm. Mən burada oturan arıçı istinad eləmirəm. Sizə istinad eləmirəm. Siz onu vermişsiniz, yüksək nəticə görmüşsünüz, o keçmir mənə. Mənim istinad elədiyim mənbə akademik var, Taranov. Təcrübə var burada. Test qrupu arıxanalar var. Test qrupu arıxanalara verirlər 4 qramdan, verirlər orada 6 qramdan. Sonra bunun yaz inkişafını müşahidə edirlər. Yumurta qoymasını müşahidə edirlər. Bal məhsullarını müşahidə edirlər ki, alma sirkəsi 2 qram verilən arı ən yüksək nəticə göstərir. Yəni bir şey deyən zaman onu ispat eləmək lazımdır. Bir də o qabı ortaya mənbə qoymaq lazımdır. Buyurun. Nə vaxt verirlər? Yazda, payızda. Yazda, payızda. Yazda verir. Farz mənim, bircə dəqiqə yoldaş sual yadına çıxartması mən bir şey də deyim sizə. İndi Azərbaycanda bizdə bir bakteriya satırlar. Bakteriya. Yəqin ki, kimlər tanıyır vetomu? Vetom varmı? Vetom bakteriyadır da, canlı bakteriyadır. Düzdürmü? İndi biz arıya vetom veririk. Vetom tərkibi arının bağırsağında olan həmin 13 bakteriyanın biridir. Bacillus subtilis. Subtilis bacillusdur mu? Bacillus subtilisdir. Bacillus subtilis bakteriyasıdır. Həmin 13 dənə bakteriyanın biridir. Baxın, bu bilirsiniz nətər verilməlidir bu vetom. Bizdə bu şərait yoxdur. Qurban müəllim,
Deməli bu inkişaf etmiş arıçılıq, inkişaf etmiş irəli ölkələrdə bu nə tərbiyə edilir? Bu götürür arısından 15-20 bilmirəm də bir ovuçarı aparır laboratoriya verir. Bunun bağırsaq mikroflorası orada analiz aparılır. 13 dənə bakteriyanın hansı ölüb, hansı ölməyibdir. Ondan sonra həmin analiz əsasında yazır ki, sən bax bu bakteriyanı ver arıya. Biz nə edirik? Qurban müəllim. Betomallıq tökürük arının təpəsinə. Ha, mən bilmirik, 13 laktik asit bakteriyası var arının bağırsağında. Amma mən beton verirəm. Mən bilmirəm bu hansı bakteriya çatışmamazlığı var. Söhbət bundan gedir. Aynen yaptılar. Onun bir aktarı bir vay geçici. Yani mayayla beş, günahla beş, avukayla beş, Faris sen de bir dəfə təkrar elə bir dəfə sən. Değişen hansı aylarda vermek lazımdır? Bu dediğiniz Ümumiyyətlə bu fito preparatları, bu bitki tərkibli qarışımları Qardaş yazda yaz yemləmələri başlayanda ilkin yemləmələrdə verilməsi tövsiyə olunur da. İndi bunu demirsən amma iyun ayında ver. Biz yemləməyə nə vaxt başlayırıq? Adətən mart sonu, aprel ayında. Yəni bu aylarda, bu ilkin mərhələlərdə bunların verilməsi tövsiyə olunur. Amma yenə deyirəm, biri götürür, bircə dəqiqə üzr istəyirəm. Bir qazan şərbət qaynadır, bir qazan. Götürür ora, bu boyda əvvəli yatır. Götürür ora bir salavan gökə çiçəyi tökür. Götürür ora bilmirəm ot, ələf. Qardaş, bunun norması var. Bunun norması var. hürmetle yavaşalım. Burada tövsiyə Söhbət eləmək istəyən çıxsın çöldə söhbət eləsin. var, bizə də gözü istəyirəm. Naxçıvandan bizim Elsevər yox, Etibar Məmmədov. Etibar Məmmədovun kitabı var. Düzdürmü? Həmin kitabda həmin dərman bitkilərin qramları, proporsiyaları açıq aydın şəkildə izah olunur. Bura kek otunun 1 litrə neçə qramdır? Misal üçün yovşan neçə qramdır və s. və ilə axır. Amma arıcı götürür onu kör ona doldurur qazana. O qaş düzəltmək yerində vurur gözünü tökür. Yəni yenə deyirəm, şeydə bağırsaqlarda yaşayan 13 dənə laktik asit bakteriyalar çox həssasdır. Həmin maddələrə qarşı. Sarımsağın tərkibində çox güclü antioksidan, mikrob öldürücü maddələr var. Normasından artıq verən kimi, bir dəfə, 2 dəfə artıq norma verən kimi vurur bağırsaq mikroflorasını pozur. İndi gəlsən bağırsağı bərpa elə təzdən. Ona görə norma, doza, norma həddinə əməl eləmək lazımdır. Sarımsağa ehtiyac yoxdur. Ona görə ki, Azərbaycanda, təbiətdə, bütün cəmiyyətlərdə kütləvi sürətdə vəhşi sarımsaq əmələ gəlir və həmin sarımsaqlar yaxşı çiçək açır. Bu çiçək dövründə arıçlar geçsin yaxşı baxsın. O arı ona çox apışdır. Heç onu təsadüfi gətirib arıya verməyə ehtiyac yoxdur. O yabanı bitən sarımsağı arıya mı verək? Yox, özü gətirir də. Özü çiçəkdən istifadə edir. Elə yeri var, elə yer var ki, orada yaşayan arıçı o sarımsaq onun arasında bitmir. Dağ yerlərində hamısını yapar. Həmin sarımsaqdan arı nə gətirir? Çiçək olur. Çiçək tozunun tərkibində bizə lazım olan maddə yoxdur axı, həmin o antiviruslu maddələr. Bu boyda da sarımsağa ehtiyac yoxdur arıya verir. Bir dəfə deyil ver. Baxın, bir dəfə yazdı, bir dəfə payızda, iki dəfə. Bunu heç birimiz, buradakı arıçların heç biri bu sarımsaqdan istifadə edər. Eləmək lazımdır. Mən eləyirəm. Ehtiyac yoxdur. Bizim arılar Füzuli müəllim eləyir. köhnə arılardır. Yəni yeni Çox. arılar Yoldaşlar, sarımsaqdan istifadə edənlər kim var? Bir dənə qalsınlar. Baxın, gör neçə nəfər istifadə edir. Baxın, gör neçə nəfər verir. Sarımsaqdan. Sarımsaqdan mən istifadə edirəm. Amma bir dəfə. Baxın, bir dəfə yazda. Mən bir dəfə deyirəm, sən 3 dəfə deyirsən. Sən çox böyük səhv eləyirsən. O bir səhv eləyirəm, amma Bir dəfə yazda, bir dəfə payızda. 2 dəfə olmaz, ikinci olmaz. bax 3 ildir mən istifadə edirəm. Hə, mən onsuz da çıxış eləmək istəmirdim. Mən dedim ki, Farizə dedim ki, mənim də vaxtım ver Qurban müəllimə qoy danışsın. Yəni Değerli kenarlara İlgör teşekkür edeyim. Qərb arıçılarının 8-ci görüşünə özel olarak Goronboy görüşünə, Goronboy arıçı həmkarlarımız bir ton hazırladılar. İlgisendir bir onu kəsinlər və biz həmən
Ondan sonra bir fasileye çıxar, görür o auditoriyada narahatdır. Çay fasiləsindən sonra növbəti çıxışımız çox hörmətli Füzuli olacaq və onları dinləyik. Və bir şey de deyim ki, bütün bu Qərb-Arabistan Birliğinin iclaslarında, yığıncaqlarında danışılan söhbətlərin hər biri bu yığıncaqlara və bu birliğin media dəstəyi Qərb Xəbər YouTube kanalıdır və burada Qərb Xəbər YouTube kanalını abunə olmayanlar varsa, Ayşe ilə YouTube'da Qərb Xəbərə abunə olsunlar ki, bu danışılan söhbətlərə zamanında görə bilsinlər. Təşəkkür ederim. Bir de bizim baş nazirler, Kənd Təsərrüfat nazirlər və Ekologiya nazirliyinə müraciətimiz var və quruluşda paylaşmışıq. Onunla bağlı kim imzalamaq istəyirsə, burada imza vərəqlərimiz var. Okuyup ona imza qoyabilirlər. Fasilədə istifadə edir. Və hörmətli ev sahibləri, doğru gəlsinlər. Mənim müəllimim gördü, qoy bir şey. Şəxsi dərsə gəzmək. Ramil gəl birazdan gəl. Bir dəqiqə müraciətdə düzgün bəzi şeylər qeyd olunmuş o müraciətinizdə. Müraciətinizi daha təkmilləşdirmək lazım. Mən əsas onu oxumuşum, yox. Mən Qazaxda, Şəmkirdə nə bilim orada tüccarlar sonra Yeni müraciət oxudunuz. Qrupda şeylər, yeni müraciətimiz var. Oxudunuz. hayır, düzgün Çay fasiləsində. Qoy bunu götürün də onda mən. Baxın da. Bizim Ağsaqqal arasımız çox hörmətli Qurban müəllimə söz vermək istəyirəm. Arasındakı günlük mövzu, hazırki arasında mövzu və şey haqqında istəyirəm ki, Qurban müəllimdən bir dəyərli fikirlərini eşidək. Yığışanlar bir daha deyirik, hoş gelmişsiniz. Arıçılar yığışı, arı həyatdır. Biz arını qorumalıyıq, həyatı da qorumalıyıq. Deyir, ruzum arıdandır. Mən deyim, sən say. Əgər haram qatsan, iş olar qolay. Yağışda vay, yağmurda vay, gündə vay. Gör nə qədər göydən asılıyam mən. Arıçılıq çox əmək tələb eləyir, çox əziyyət tələb eləyir. Biz çox şeylərdən asılıyıq və burada qısa bir çıxışımda bugünkü durum haqqında demək istəyirəm fikrimi qısaca. Çünki bu mövzu çox uzundur. Bugünkü durum bir qədər ürək açan da deyil. Çünki 30 il bu sərbəstlik dövründən sonra yekun nəticə bu il 2 ildə arılarımız 50% qırılıb. Ölkə üzrə təqribən 700 min arımız olub keçən il bu il. Hər ildə 350 min arımız ölüb. Bu olduqca ağır nəticədir. Yekun nəticə bundan ibarətdir. Müstəqillik dövründə. İndi bunun səbəbləri nədir? Burada çoxlu məqamlar var. Bunların hamısını danışmaq burada çətindir. Amma ümumi bəzi fikirlər söyləmək istəyərdim. Və Xəyal Qarayev fikir söylədi, sortarı söhbətlər elədi. Bu bugün bir reallıqdır. Sortarıdan istifadə bütün dünyada var. Sortarı deyəndə belə deyək də, elə olsun sortarı. Yəni, belə demək də olar, qoy elə belə deyək. Sortarı bir özünə məxsusluğu var. Başqa bizim yerli arılardan necə fərqlənir? Bunu arıçılar bilməlidir. Bəzən arıçılar mübahisə eləyir. O deyir sortarı olsun, bu deyir yox, o yerli arı olsun. Burada reallıq nədən ibarətdir? Amma əgər arıçı sortarının mahiyyətini bilsə, yerli arının nə demək olduğunu bilsə, bugünkü gündə durum nədən ibarət olsa, o nədən ibarətdir bilərsə, mübahisə eləməzlər. Çünki reallıq bundan ibarətdir ki, insanlar şəhərə köçüb, dağlardan, obalardan, oymaqlardan hamı yığışıb gəlib şəhərə. Ərzaq qıtlığıdır.
taxılımız hibritdir, noxudumuz hibritdir, qarğıdalımız hibritdir, pomidorumuz hibritdir. Adamın başına vuranda adamın başını yarır az qala. Demək bunlar hamısı hibritdirsə, bu bir nəticə var ki, bir problemin nəticəsidir. Biz ona məhkumuq. Hamımız yığışmışıq şəhərə, ərzaq qıtlığıdır. Ona görə də seleksiya eləyirlər ki, ərzaq çatışmamazlığı olmasın. Bu cəhətdən, bu sort deyilən arı məhsuldardır, seleksiya olunub. Seleksiya olunub, özünə məxsusluğu bunun var ki, biz onu bilməsək arıları qıracağıq. Əgər öyrənə bilmirik ki, qırırıq. Ölən arıların 90% sort arıdır. Məhsulu çox verir, yaxşı inkişaf eləyir, amma ölənlər sort arıdır. Çünki sort arı olması üçün seleksiya eləyirlər ki, sən bərəmum daşıma, get bal daşı. Onu ona yetiştirirlər. Amma bərəmum yuvanın mikroklimatını yaradır. Adamları vurma, sakit ol, ham onu sevir. Adamları vurmur. Uyğunlaşdırıblar, sən adamı vurma, get bal daşı. Ətrafdakı adamı vurmursa, deməli onu sıçanı da vurmur, ayını da vurmur, yuvanı yaxşı qorumur. Get daşı. Artıq yaxşı artım verir, varoanı da çox artırır. Deməli, problem yaradır. Sən onu bilməlisən ki, sən onu qorumalısan. Sən onu, yemini, bir xarakteri də ondan ibarətdir ki, o yuvada 1 kilo bal varsa, həmən balaya sərf eləyir. Sonra acından ölür. Deməli, sən onu qidalandırmalısan. Yeminə fikir verməlisən. Mikroplara qarşı vaxtında dərman eləməlisən. Varoya qarşı vaxtında dərman eləməlisən. İzolyatora vaxtında salmalısan. Yoxsa, bax, indi 700 min arımız ölüb, onu kimi də arılar öləcəkdir. Amma yerli arılar deyilən, onlar bərəmum daşıyır, yuvanı gec başlayır, soyuqlar keçir, sonra başlayır artıma, az artım verir, yuvanı yaxşı qoruyur və bununla da az məhsul verir. Amma bu bizi, insanları qane eləmir. Deməli, əgər istəyirsən, yerli arı saxla, məhsulun biraz az olar, ölümlərin də az olar, biraz məsuliyyətin də az olar. Gəlmə arı saxlayırsansa, bu deyilənləri bilməlisən. Erkən yaz, yemi azdır, yemini verməlisən, onu yuvasını qorumalısan, istilikdən, soyuqdan qorumalısan, sonra təminatını yaxşı eləməlisən və bu gedişatda da məhsulun da bol olacaq. Xəyal müəllim deyir ki, məhsul 50 kilo məhsul götürürəm, düz deyir. Əgər onu bilməsən, mütləq arıların qırılacaqdır. Deməli, biz mübahisə eləməkdənsə, o deyir, yox, yerli arı yaxşıdır. Yerli arı yaxşıdır, yerli arı saxla. Sort arı xoşlayırsan, bu işləri bilirsən, sort arı saxla. Qoy balın çox olsun və bu ərzaq qıtlığı deyirik ki, hamı yığışıb şəhərə, ərzaq qıtlığıdır. Bizim yerli arı bu vəziyyətdə onu təmin edə bilmir. İndi biz tez-tez deyirik ki, bir vaxtı çörək pişirəndə çörəyin ətri bir kənddən o birisi kəndə gedirdi. İndi zaman dəyişib, zaman belə bir problem yaranıb, ətir getmir. Elə bir çörəyin ətri yoxdur. Əslində elə deyil. O aborgen taxılı idi. Az məhsul verirdi. 1 hektara 100 kilo məhsul verirdi. İndiki 1 ton məhsul verir. Amma yenə ərzaq qıtlığıdır. Biz ha vaxt şəhərdən köçsək kəndə, obalara, oymaqlara, öz qidamızı özümüz təmin eləsək, onda yerli arı da saxlaya bilərik, yerli pomidor da saxlaya bilərik. Bir vaxt deyirdilər ki, bir kənddə 1 mağazin var idi, indi hər küçədə 10 mağazin var. Hamı qaçır, mağazindən alır. Özü öz istehsalını eləyən yoxdur. Deməli, biz bu kəlmə arılardan faydalana bilirik və dünyət faydalanır, biz də faydalana bilərik. Amma yetər ki, onun bu gedişatını biləsən, saxlaya biləsən,
öldürməyəsən. Sizə də bu yolda kim istəyir sort saxlasın, kim istəyir yerli saxlasın. Amma yetər ki, mübahisəyə ehtiyac yoxdur. Bəzən bir qırıq faydası var orada, elə deyir, yox, yerli arı havaydı, yoxdur, elə bir şey yoxdur. Yerli arı həmişə var, həmişə olacaq. Yerli arının 60 milyon il yaşı var. Ama bu gelme arının 200 yıl yaşı var. Sen yerli arıdan bunları yetiştirilip, hamısı yerli arılardan, aborgenlerden yetiştirilip ve gelecekte de bu gelme arıların yenileri de yetişecek ve hamısı bu yerli arıdan yetişecek. Ona göre onun qədrini de bilmek lazımdır. Ama indi çok bal vereni de kıymetini verməliyik, kıymetini bilməliyik, ondan faydalanmalıyıq. Bu çok güzel. Kim istəyir, hansından istəyir saxlaya bilər, yetər ki, bu boş mübahisələri ləğv eləməliyik. Allah hamınıza kömək olsun. 90 həmkarlar, burada bizim çox hörmətli arıcı həmkarımız var. O zaman da Peşkar arıcı, Şəkdən gələn Rəhtim Əlim Müqəmməli buradadır. Mən ki, xahiş edirəm Rəhtim Əlim'in gələsini müqəmməli sözlərini bilirsin, həm də bizə fəaliyyətli Rəhtim Əlim. Hamınızı salamlayıram. Mən dəvəti çox böyük məmnuniyyətlə qəbul edim. Çox şadam burada olmağınıza. Sizin mütəşəkkirliyinizə, belə bir-birinizin saymağınıza, bir-birinizlə görüşməyinizə belə bəlkə də həsəd aparırım. Gözəldir, əladır. Çəş ki, biz də bunu eləyərdik, çalışarıq, biz də eləyək. Sizlərdən nümunə götürək. 8-ciymiş ya bu da. Əladır. Bax belə, çox gözəldir, çox gözəldir. Yəqin ki, bəlkə də ötən dəfələr bundan da çox olub. Gələcəkdə daha çox olar. Əladır, superdir. Mən bizim hamımızın bir dənə düşmənimiz var. O da gənələrdir. Var o. Gənələr, təhvil var o deyil. Gənələrin 250 minə yaxın növ var. Dünyanın harasına geçsən, suyun da dərindən düşəndə, yuxarıda çıxsan, gənə taparsın. Bizim çarpayımızda gənə var. Otaqdır, qapılar pəncərə bağlı, qravadın adyalda sallanıbdır, heç də girmir, külək də girmir. Amma 2 gün təmizləməsən görsən orada toz var. O toz deyil, gənələrdir, xırda gənələrdir. Bizim döşəyimizdə, yorğanımızda, nə biləm, qravadda yaşayan gənələrdir. Yəni gənə hər yerdə var. Hər heyvanın üstündə var, insanın özündə də var, suda da var, balıqların da gənələri var. Və bizim də yeganə mane olan, bu heyvanlarda olan iri gənələr gözümüzə görsənir. Bir də arılar da təbii ki, düşmənimizdir. Düşməni tanımaq lazımdır, bilmək lazımdır ki, o nətər düşməndir və ona qarşı nətər mübarizə aparasın. Ən birinci bizdə Braules gənələr olub, adı Braula idi. O 80-ci illərə qədər Azərbaycanda arıçlarda olub, bəlkə də özümüzün yerli gənələrimiz idi. O gənələr şanın üstündə, ramkalarda belə xəttlər qoyardı, yaşayardı və çox asan da ləğv olardı. Təmbəki tüstüsü, nə bilim, adicə körüyün tüstüsü onları öldürərmiş. Elə ki, Varroa gənəsi gəldi və onlara qarşı mübarizə başladı. Həmən o gənələr yox oldular, itdilər, dəqiq almıyor. İndi əvvəllər Boğaz gənəsi daha çox bizə incidirdi Varroa ilə bərabər. Amma Varroa ilə mübarizə gücləndikcə, tüstülərdən istifadə daha çox olduqca Boğaz gənəsi də yoxa bərabərdir. Bu gün də heç kim ondan danışmır, heç kim fikirləşmir ki, Boğaz gənəsi var. Amma fikirləşir ki, varratozun öhdəsindən nətər gəlim və yaxud da trobi gəlir, onun pişva altına nətər çıxım, onu nəyə qonaq eləyim. Bax, belədir məsələm. Gənələr, hansı ki, bu bizə indi gəliblər, onlar bizim arılar üçün xarakterik döyülü, bizim arılar onları tanımırdılar və buna görə də heç vaxt ona qarşı hazırlaşmayıblar, heç fikirləşməyiblər ki, varratoz gəlib, onun pətəyində, yuvasında yaşaya bilər. Ona görə də bu gənələrə biz, nəinki biz, arılar da heç vaxt hazırlaşmayıblar, heç fikirləşməyiblər ki, onlar. Amma onlar gəldilər.